Prezident İlham Əliyevin tapşırığı ilə Türkiyədə baş verən zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarına dəstək məqsədi ilə qardaş ölkədə olan Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələrinin bir hissəsi Azərbaycana geri dönüb. Kahramanmaraş və Hatay vilayətlərində xilas etmə işlərinə cəlb olunan 236 nəfərdən ibarət heyət Türkiyənin Adana hava limanından yola düşüb. Xilasedicilərin Bakıda qarşılanma mərasimində Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev, Türkiyənin ölkəmizdəki Fövqəladə və Səlahiyyətli Səfiri Cahit Baxçı, səfirliyin müşavirləri, Fövqəladə Hallar Nazirliyinin rəsmiləri və mətbuat nümayəndələri iştirak etdilər. Qeyd edək ki, Türkiyədə baş vermiş zəlzələnin ilk günlərindən etibarən Azərbaycandan qardaş ölkəyə xilasedici qüvvələr göndərilib. Bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin göstərişi ilə Fövqəladə Hallar Nazirliyinin 760 nəfərdən ibarət olan xilas etmə dəstəsi, bilirsiniz ki, depremdən sonra, zəlzələdən sonra Türkiyə Respublikasının Kahramanmaraş və Hatay şəhərlərində öz fəaliyyətlərini davam etmişdir. Artıq bugün 22 gündür ki, biz oradaydık. Axtarış xilas etmə işləri bitmişdi. Buna görə də biz bugün 236 nəfər sabah eyni ilə həmin rəqəm təkrarlanacaq. Qəhrəmanmaraşda bizim 330 nəfəri bir heyətimiz qalacaqdır. Bunların da işi növbətçilik sistemi əsasında işlərini təşkil etmək. Əgər hər hansı bir hadisə baş verərsə, bu hadisəyə dərhal reaksiya vermək. Bundan başqa bildiyiniz kimi bizim Qəhrəmanmaraşda iki hərbi hospitalımız vardı. Biz gördük ki, bu dəfə biz həkimləri də oradan dəyişdirdik. Hal-hazırda 25-dən artıq orada bizim həkimlərimiz fəaliyyət göstərir. İndiyə qədər 2500-dən artıq yerli vətəndaş, Qəhrəmanmaraşda yaşayan vətəndaş depremdən əziyyət çəkmiş və yaxud atəşi olmuş, temperaturu olmuş vətəndaşlar müraciət etmiş və onlara tibbi yardım göstərilmişdir. Bundan əlavə bizim orada 5 psixoloqlarımız 22 gündür ki, fəaliyyətlərini davam etdirmişlər. Onlar da inkaz altında, yəni uçqunlar altında qalmış insanları çıxardan zaman və yaxud cəsədlərini çıxardırlarsa, onların qohum əqrabalarını eyni zamanda bizim xilas edicilərimizə yardım, psixoloji yardım göstərirlər. Bilirsiniz, bizim bütün işlər, bütün hospitalın açılması, onların yerlərinin təyin olunması yerli afət rəhbərlərinin, koordinasiya mərkəzlərinin təşkili ilə və yerli səhiyyə məsul şəxslərinin göstərişi ilə biz yerinə yetiririk. Hal-hazırda bilirsiniz ki, arama, axtarış xilas etmə işləri bitmişdir. Quruculuq işləri gedir, böyük çadır şəhərcikləri, böyük konteyner şəhərcikləri salınır. Demək olar ki, Türkiyənin, bilirsiniz ki, zəlzələ 14 milyondan artıq insana həd etmişdir, 11 vilayətə həd etmişdir, 110 min kvadrat kilometr məsafəyəni həd etmişdir. Bu, böyük bir rəqəmdir. Bilirsiniz ki, əgər səhv etmirəm ki, Türkiyə Respublikasının ərazisi 780 min kvadrat kilometrdir. Elə biz Qəhrəman şəhərdə, Xatayda da olanda bu zəlzələlər biz səhər tezən də oldu. Yəni hər gün bu davam edir. Və həmin şəhərlərdə Türkiyənin digər bölgələrində indi güclü quruculuq işləri gedir. Binaların əksəriyyəti az xəsarət almış, çox xəsarət almış, orta xəsarət almış və yaxud heç xəsarət almayan binalar var. Ona buna baxmayaraq hal-hazırda orada yaşayış qəti qadağandır. Bizim bilirsiniz ki, ən böyük arama xilas etmə qrupu 760 nəfərdən ibarətdir. İnandırıram ki, sizi 24 saat ərzində çalışmışlar, zamanla yarışmışlar, möcüzələr yaratmaq istəmişik, haradasa buna nail olmuşuq. 53 canlı insan, onun 17-si uşaq. Uçqunların altından çıxartmışlar. 780, onun 25-i Hatay şəhərində olmaqla cəsədləri aşkar edilib, aidiyyatı üzrə təhvil verilmişlər. Bizə orada göstərdikləri sıcaq münasibətlərə görə Türkiyə xalqına,
Türkiye devletine, Sayın Türkiye Cumhurbaşkanı Erdoğan Bey'e öz adımla ve bütün Azerbaycan halkı adından öz teşekkürümü bildiriyorum. Ve onu da qeyd edim ki, bizim işlediğimiz müddətdə bizim bütün işlerimizi Bakı ile əlaqələndirirdik. Fövqəladə Hallar Naziri Kemaleddin Heyderov'un gösterişi ve emirlerini elde rehber tutarak öz iş faaliyetimizi hem Kahramanmaraş'ta hem de Hatay şehrinde devam ettirir. Bizim orada gördüğümüz işlere bilirsiniz ki Türkiye'nin Cumhurbaşkanı Sayın Erdoğan Bey hem Hatay'da bizim klas edicilerle görüşte de öz teşekkürünü bildirmişti. Benimle de iki defa görüştü. Orada da hem Azerbaycan halkına, hem Azerbaycan Respublikasının prezidenti Cənab İlham Aliyev'e, hem bizlere öz teşekkürünü bildirdi. Bilirsiniz ki, bütün xilas ediciler Türkiye Respublikasına artık geri dönmüştü. Orada kalan ancak Azerbaycan xilas edicileridir. Yaşasın Azerbaycan-Türkiye dostluğu, yaşasın Azerbaycan ve Türkiye kardeşliği. Yaklaşık 20 gündür, 22 gündür deprem bölgelerimizde gece gündüz durmaksızın, dinlenmeksizin arama kurtarma faaliyetlerini yürütmüşlerdir. Ülkemize gelen en büyük arama kurtarma ekibi kardeş Azerbaycan'dan olmuştur. Ve çok sayıda vatandaşımızı binaların altından çıkartmışlardır. Beraberinde de Sahra hastanelerinde yaralarını sarmışlardır, tedavilerini etmişlerdir. İlk hareket ettiklerinde Azerbaycan sadece arama kurtarma ekibi değil, teknik donanımlarını, köpekler, jeneratör, çadır ve ısıtıcı gibi pek çok ilk dakikalarda ihtiyaç duyulan ekipmanları da birinci uçakta, ikinci uçakta, sonraki uçaklarla bölgeye taşımıştır. Dolayısıyla çok büyük bir katkı olmuştur. İlk dakikalar son derece önemli. İlerleyen saatlerde de gene büyük gayretle durmaksızın, dinlenmeksizin yardım faaliyetlerinde bulunmuşlardır. Arama kurtarmada bulunmuşlardır. 760 nəfərdən ibarət heyət tərəfindən indiyə dək 17-si uşaq olmaqla 53 nəfər dağıntılar altından sağ çıxarılıb. 780 nəfərin meydi isə aidiyyəti üzrə təhvil verilib. Hazırda 500 nəfərdən artıq xilas edici və həkim fəlakət sonrasında fəaliyyətini davam etdirir. Azərbaycanlı həkimlər tərəfindən indiyə dək 2316 nəfərə tibbi xidmət göstərilib. Onlardan 480-i uşaqdır.